İllərin həsrətini bir günə sığdıranlar. 1972-ci ildə Beyləqan rayon Aqil Budaqov adına Qaradağlı kənd tam orta məktəbini bitirən məzunlar yenidən bir araya gəldilər. Onlar illər əvvəl təhsil aldıqları məktəbdə bu gün də eyni sinif otağında, eyni part arxasında oturdular. Ömrü vəfa etməyib sinif otağında olmayanlar da var idi, dərsə gecikənlər də. Bir dəfə də gecikib dərsində. Kim gecikib? Rəhman. Gəl İbrahim. Gəl İbrahim. 30 ildən sonra 2002-də yığışmışıq. 2022-də məzun 50-də görüşmüşük, Yazırlar ki, ay qardaş, bir 4 ildir qurtarmışıq. 5 dənə uşağı biz bir yerə toplayıb, bir stolun arxasında çay içməyə görüşən bilir. Ay, bunlar 50 ildən sonra görüşürlər. Bu sinifdə neçə nəfər itirsə, hamımız bir-birimizə o qədər mehriban, o qədər səmimi olmuşduq. Sağ olsun, Malik müəllim təşkilatçılıq da eləyib. Bizi həmişə burada görüşdürür. İllər keçsə də o mehribançılıq bizdə itmir. Bu kollektiv çox aktiv kollektiv olub. Onda da bir-birimizə mehriban olmuşuq, bu gün də bir-birimizə mehribanıq. 19 məzun xatirələrini bölüşüb, dünəndən bugünə nostalji hisslərlə səyahət etdilər. Riyaziyyatdan yazış olanda uşaqlar imkan...